Salam, seçkidən seçkiyə qapısına gələn deputatını tanımayan və onu dilənçi ilə səhv salıb, sonradan millət vəkili olduğunu öyrənən siyasətə qarışmıram deyən dəyərli xalqım. Növbədən kənar parlament seçkilərinin təşviqat kampaniyası da var gücü ilə gedir. Allah kömək olsun hamıya, amma məncə artıq Tanrı da bu artıq sifariş olunmuş deputat siyasına arxa çevirib. Çünki bu millət əşi onsuz da seçilən seçili bir mənim səs verməyimlə nə dəyişəcək deyərək öz taleyini arxa çevirib. Rəbbim görür ki, bu millət öz müqəddəratını həll etmək istəmir. Odur ki, bizim xalqa vaxt sərf eləməkdənsə, Avstraliyada baş verən yağından sonra təbiəti canlandırmağa, kengurulara, koalalara, sincablara yönəldirir öz diqqətini. Mənim namizədi olduğum 29 sayılı səbai seçki dairəsində kifayət qədər böyük qanun pozuntusu edən namizədlər haqqında gələn bu miraqda danışacağım. Xüsusilə də hakimiyyətin irəli sürdüyü iddia edilən və el içində o artıq seçilib deyilən Nigar Arpadarayı xanım haqqında növbəti verilişimdə danışacağım. Hələ ki, Nigar xanıma qanunsuzluqlarla dolu təşviqatını davam etdirməyə imkan yaradaq. Sonra söhbət eləyərik. Hörmətli seçicilər, xalqımın dəyərli insanları. Mən Rəhimov Elçin Akifoğlu, 29 sayılı səbai seçki dairəsində sizin namizədinizəm. Sizlərdən biri olaraq haqqınızı qorumaq mənim vətəndaşlıq borcumdur. Gəlin, əl-ələ verib, gələcəyimizə sahib çıxaq. Keçək bugünkü namizədimizə. Həm deputatlığa namizədimizə, həm də bu meraqdakı namizədimizə. Bugün Milli Məclisə dürtülməyə can atan, keçə bilmədiyini hiss edib az qala sabunlanıb keçmək istəyən sabiq məmurlarımızdan birinin övladı haqqında danışacağım. Sabunlamaq lazımdır. Daha dəqiq desək, mərhum Müdafiə Sənayesi Naziri Yavər Cəmalovun oğlu Şirvan şəhərinin keçmiş Zərdab rayonunun indiki icra başçısı Mərdan Cəmalovun qardaşı oğlu Rəşad Cəmalov haqqındadır bugünkü verilişimiz. Onun namizədliyi 46 sayılı Şirvan şəhər seçki dairəsindən qeydə alınıb. Amma burada bir müəmma var ki, Rəşad Cəmalov faktiki olaraq 2017-ci ildə Rusiya vətəndaşı olub və iş adamı kimi tanınıb. Bu haqda az sonra Şirvanın keçmiş icra başçısı Mərdan Cəmalov, qardaşı oğlu Rəşad Cəmalovun seçilməsi üçün öz nüfuz və təsir imkanlarından istifadə edir. Baxmayaraq ki, bu dairədən yapın namizədi şəhərin gənclər və idman idarəsinin rəisi Azər Quliyevdir. Keçmiş icra başçısına sadiqliyi ilə tanınan 1-ci Mavin Samid Abıyev Rəşad Cəmalovun imza toplama kampaniyasını təşkil edib. Samid Abıyev Mərdan Cəmalovun vaxtilə köməkçisi olub. Bu işdə Şirvanın axundu Hacı Əvəz Mehrəliyev, bələdiyyə sədri Hacı Kürdoğlu Muradov, Şirvanın Olimpiya İdman Kompleksinin rəhbəri, eyni zamanda bələdiyyə üzvü İlham Səfərov yaxından iştirak ediblər. Sən demə Rəşid Cəmalov həm də xüsusi əli açıqlığı ilə də seçilir. Buna bizlərdə rüşvət, onlarda hörmət deyirlər. Belə ki, Şirvan şəhər məktəblərinin bir qrup müəllimini və məntəqə komissiyası üzvlərini yığıblar yeganə şadlıq sarayına və onlara 100 manat şirinlik paylayıblar. Kişi seçilməmiş artıq şirinliyi də paylayıb ki, soğan olsun, nağd olsun. Buna deyərlər, fərasətli şairin kitabından öncə gərək resenziyası çıxsın. Fərasətli şairin kitabından qabaq gərək onun resenziyası çıxsın. Yaxşı namizəd də gərək seçilməmişdən öncə şirinliyini paylasın. Bu işi də kim təşkil edib? Şirvan şəhər icra hakimiyyəti başçısının birinci mavini Samid Abıyev. İddialara görə seçki kampaniyasına start verilən gündən Rəşad Cəmalovun yol verdiyi qanunsuzluqlardan biri də onun inzibati resurslardan istifadə etməsi olub. Belə ki, o Şirvan icra başçısı İlqar Abbasovun birbaşa dəstəyindən istifadə edib. Seçicilərlə görüşə isə icra hakimiyyətinin bütün gücündən istifadə edilərək məcburi qaydada çoxlu sayda insanlar cəlb edilib. Keçin, keçin, keçin. Sən deyən, sən keç bura. Burada deyən, siz də burada deyən görək. Çəkil, görəməsin. Yol verin, yol verin, yol verin. Hə, sən də otur burada. Otur burada deyirəm sənə, tez elə. Ulduz xanım, özür istəyirəm. Sən də dur bura. Bura dur. Dur burada deyirəm sənə. Ay sağ ol. Axı nə iş? Bura buyurun. Ortalıqda eşkə istəyənməsin, yoldaş gülümsər onun yeridir. Şirvan şəhər icra hakimiyyəti başçısının birinci muavini Samid Abıyev indidən Şirvanda belə rəy yaradıb ki, Rəşad Cəmalovun xeyir duası verilib. Yəni o, məşhur siyahıda şəxsən mənim adımın olmadığı siyahıda siyahını yazanın qələminin qüdrəti sayəsində yer alıb. Qaydaq Rəşad Cəmalovun vətəndaşlıq məsələsinə. Rəşad Cəmalov Rusiya vətəndaşı olub. Onun hələ 2008-ci ildə Moskva 46 sayılı regional vergi müfəttişliyində fərdi sahibkar kimi qeydiyyata alınarkən Rusiya vətəndaşı olduğu bildirilir. Reyestrdəki məlumatlar 2017-ci ildə də aktual olub və Cəmalovun 3 il öncə də Rusiya vətəndaşlığının olduğunu göstərir. Təəssüf ki, deputatlığa namizədin Azərbaycan vətəndaşlığını nə vaxt alması haqda məlumatımız yoxdur. Ya da onun
ikili vətəndaşlığı var ki, bu da Azərbaycan qanunlarına görə yol verilməzdir. Hamını aldadı bax, uşaqda fərasətə bax, maladəs sənə. Oliqarx nazir və məmurlar ölkəyə sığmayan sərvətlərini gizlətmək üçün adətən bizneslərinin idarə olunması üçün xüsusi adamlar tuturlar. Bu adamlar onların bizneslərinin rəsmi olaraq idarəçiliyini həyata keçirir, xarici və yerli şirkətlərlə müqavilələr bağlayır, banklardakı maliyyə əməliyyatlarını reallaşdırır, dövlətdə məxsus müəssisələri, obyektləri müxtəlif şəxslərin adına özəlləşdirir və s. işləri həyata keçirirlər. Yəni, faktiki olaraq sənəd üzərində oliqarx nazir və məmurlara məxsus əmlak və bizneslərin sahibi kimi görünürlər. Vaxtı gələndə isə təbii ki, bütün bu sərvətləri öz sahiblərini ötürürlər. Camalovların ailə bizneslərinin başına təyin olunan və 1997-ci ildən onlarla işləyən Elçin Salamov lap başa təyin olunsa da başına nə iş gələcəyini gec anlamış və hətta ölkə başçısına bununla bağlı müraciət də eləmişdi. Mərhum Yavər Camalovun Azneft İstehsalat Birliyinə rəhbərlik etdiyi dövrdə oğlanlarının tapşırığı ilə həmin quruma lazım olan mal və avadanlıqların, avtomobil və ağır texnika təkərləri, dəmir metal məmulatları, qazma avadanlıqları, qaynaq avadanlıqları, bir sözlə istehsal üçün lazım olan hər cür mal və material təchizatını həyata keçirdiyini deyən Elçin Salamov deyir ki, bu məqsədlə tez-tez Ukrayna, Türkiyə, Rusiya, Çin, Birləşmiş Ərəb Əmirlikləri, Gürcüstan kimi ölkələrin bir çox şəhərlərinə səfərlərə göndərilib və lazım olan mal və avadanlıqların istehsalçıları ilə danışıqlar aparıb. Bundan əlavə Camalovlar tərəfindən ona təqdim edilən müxtəlif firmaların adından müqavilələr bağladığını, alınan yüklərin daşınmasını təşkil etdiyini ünvana çatdırdığını bildirib. Elçin Salamovun vəzifələrindən biri də onun adına özəlləşdirilmiş Neft Layihə Tikinti Açıq Səhmdar Cəmiyyətinin sədrinin müavini vəzifəsini yerinə yetirmək olub. Elçin Salamovun yazdığına görə həmin Açıq Səhmdar Cəmiyyəti Camalovlar sonradan öz qohumları Əliyev Şahin Baratxanoğlunun adına keçiriblər. Bununla da kifayətlənməyib, həmin ASC-nin balansında olan qeyri-yaşayış sahələrinin satılaraq 100-dən çox səhmdarın arasında bölüşdürülməməsi üçün yaxınlarının adına sənədləşdirilməzdən əvvəl müflis elan ediblər. Hansı ki, özəlləşdirilmə dövründə balansında Səbail, Binəqədi, Suraxanı, Sabunçu, Siyəzən, Şirvan rayonlarında daşınan və daşınmaz əmlakı mövcud olub. Bütün bu əmlaklar ASC ilə bərabər Camalovların ixtiyarına keçib. Elçin Salamovun sözlərinə görə Camalovlara məxsus Kral Şahlıq Sarayına əmək müfəttişliyi tərəfindən yazılmış cərimə qardaşı Rahim Salamovun böyünə yönəldilib. Ödənilmədiyi üçün də məhkəmə tərəfindən ölkədən çıxışına qadağa qoyulub. Niagara restoranına yazılmış vergi cəriməsi isə digər qardaşı Salamov Emin Zahidoğlunun böyünə yönəldilib. İndi isə keçək Rəşad Camalovun atasından ona miras qalmış var dövlətinə. Valla buna var dövlət deməyə dilim də gəlmir. Çünki var dövlət sözünə sığmayan bir səltənəti var Rəşad Camalovun. Səbri olmayanlar ekran önündən ayrıla bilər. Çünki siyahımız çox, çox uzundur. Bakı şəhər Nərimanov rayonunda yerləşən Kral Şadlıq Sarayı, Anatoli Ateli, Premier Ateli, Admiral Ateli, Ambiyans Ateli, Aksesuar İnşaat Mağazası, Azərbaycan-İsrail Klinikası, Nərimanov rayonu ərazisində onlarla qeyri-yaşayış və yaşayış sahələri Teymur Əliyev və Həsən Əliyev küçələrində yerləşən bir neçə dəbdəbəli villa, Nəsimi rayonunda Ambasador Ateli, Niagara restoranı, Vegas restoranı, Niagara Şadlıq Sarayı, Olympic Star Əyləncə Mərkəzi və Əyləncə Mərkəzinə bitişik böyük sahəyə malik pullu avtomobil dayanacağı. Qızıltaş Şadlıq Sarayı, Niagara restoranına bitişik, Araz Marketin binası və pullu avtomobil dayanacağı. Vətən kinoteatrının yanında ticarət mağazaları, Füzuli küçəsində Yapı Kredi Bankın fəaliyyət göstərdiyi qeyri-yaşayış sahəsi, Həsən Əliyev 13 ünvanında yerləşən avtomobil təmiri mərkəzi, Bakı Sağlamlıq Mərkəzinin yaxınlığında yerləşən torpaq sahəsi, Səbai rayonunda Neft Layihə Tikinti Açıq Səhmdar Cəmiyyəti və onun bütün əmlakları, Fəvvarələr meydanı ərazisində yaşayış və qeyri-yaşayış sahələri. Badamlarda bir neçə dəbdəbəli villa, həmçinin özlərinin yaşadıqları iki dəbdəbəli villa. Yasamal rayonunda Cəfər Cabbarlı küçəsində Yapı Kredi Bankın fəaliyyət göstərdiyi 3 mərtəbəli bina. Bakı Apellyasiya Məhkəməsi yaxınlığında Milyonerlər Məhəlləsində iki dəbdəbəli villa. Binəqədi rayonunda Atrium Əyləncə Mərkəzi və ona bitişik 1 hektara yaxın torpaq sahəsi. Prodüser Tolikin gecə-gündüz reklam elədiyi Kratos Hall Şadlıq Sarayı və ayrıca restoranı. Vegas İdman Mərkəzi, 2 mərtəbəli pub-bar,
Varovski adlanan ərazidə böyük sahəyə malik pullu avtomobil dayanacağı, Mərdəkanda Arzu restoranı və böyük bir villa. Buzovna, Türkan, Zirə, Şuvalan qəsəbələrində böyük ölçülü torpaq sahələri və onların içərisində inşa edilmiş çoxlu sayda dəbdəbəli bağ evləri. Şirvanda, İsmayıldakı Xaniyə kəndində, Qubada Qəşriş ərazisində, Xaçmazda Nabran qəsəbəsində, Xızıda Altağac və Qızılqazmada, Şamaxıda Çuxuryurtda böyük ölçülü torpaq sahələri, onların bəzilərində də dəbdəbəli bağ evləri. Qusarda Şaxtağ Turizm Mərkəzinin ərazisində 1,2 hektar torpaq sahəsi, səfirliklərə kirayə verdikləri villalar, məsələn Əfqanistan səfirliyi, Çin səfirliyinin uşaq bağçası, həmçinin Azur Yeni Həyat Yaşayış Kompleksində evlər və saysız-hesabsız digər kirayə verilmiş mənzillər Camalovlara məxsusdur. Çatmayan nədir? Əlbəttə ki, avtomobillər və onların xüsusi nömrələri. Toyota Land Cruiser, Bentley Continental GT, Mercedes S-Class, Mercedes C-Class, Range Rover Velar 2019, BMW X7 Sport 2019, Mercedes-Benz GLE Coupe 2018, Porsche Cayenne 408 S-Turbo Mansory və bu avtomobillərə xüsusi yaraşıq verən və kifayət qədər bahalı avtomobil nömrə nişanları. Rəşadın qohumları kifayət qədər önəmli vəzifələrdədir. Məsələn, Rəşadın əmsi, bayaq da qeyd etdiyimiz Camalovların əsas nümayəndəsi Mərdan Camalov, Zərdab rayon icra hakimiyyətinin başçısıdır. Qardaşı Elşən Camalov Nizami rayon mühafizə idarəsinin rəisidir. Digər əmsi Əli Kiram Camalov biznesmendir. O biri əmsi Əli Hüseyin Camalov Milli Aerokosmik Agentliyinin direktor mavindir. Əmsi oğlu Namik Camalov Sabirabad rayon polis şöbəsinin rəisidir. Bax belə əziz tamaşaçılarım, Camalovlar Azərbaycan ordusunun silah sursatına xərclənməli olan vəsaiti talayaraq özlərinə varidat toplamış adamlardır. İndi də deyirlər ki, Rəşad Camalov bir təhər salaq bu milli məclisə və işimizi davam etdirib imperiyamızın ömrünü uzadaq. Ömrünüz uzun olsun, dəyərli tamaşaçılarım. Evdə oturub nəyinsə düzələcəyinə ümid bəsləməyin. Seçkiyə gedib öz namizədlərinizin arxasında durun ki, haqq öz yerini tapa bilsin.